Dərs zamanı maraqlı bir mətn oxuyurduq və içində even sözü var idi. Şagirdim isə even sözünün sadəcə bir mənasını bildiyi üçün, yəni hamımızın ən çox bildiyi mənanı, hətta mənasını bildiyi üçün cümləni düzgün tərcümə edə bilmədi. Və nəticədə mən ona even sözünün hər tərəfli mənasını izah etməli oldum. Düşündüm ki, bu sizin üçün də maraqlı olacaq. İngilis dilini çətinləşdirən amillərdən biri də bir sözün bir çox mənasının olmağıdır, fərqli mənalarının olmağıdır. Even sözü qrammatikada həm sifət, həm zərf, həm də fiil kimi işlənə bilər. Even sözü sifət kimi cüt mənasını daşıya bilir. Riyaziyyatda olan cüt ədədlər, yəni ikiyə tam bölünən ədədlər. Məsələn, 4 is an even number, yəni 4 cüt rəqəmdir. İkinci tamamilə fərqli mənası even, düz, hamar, bərabər, səth mənasında. Məsələn, deyək ki, stolun səthi hamardır, düzdür. Deyəcəyik ki, the table surface is even. Even sözü dördüncü mənada bərabər, ədalətli. Məsələn, divide the cake into even pieces. Yəni, tortu bərabər hissələrə böl. Even sözü növbəti mənası dəyişməyən, stabil, eyni. Məsələn, she spoke in an even voice. Yəni, o dəyişməyən bir tonda, dəyişməyən bir səsdə danışdı. Even sözünü ən çox biz bu mənada görmüşük, zərf kimi, hətta mənasında təəccübümüzü göstərmək üçün. Məsələn, even a child can do this. Yəni, bunu hətta bir uşaq da eləyə bilər. Şagirdimlə oxuduğumuz mətndə məhz bu mənada işlənmişdi. Even feil kimi düzləşdirmək, hamarlaşdırmaq mənasında. Məsələn, deyək ki, o yeri və ya torpağı bərabərləşdirdi, düzləşdirdi. Deyəcəyik ki, he evened the ground. Bəs siz even sözünü daha çox hansı mənada eşidib və hansı mənada işlətmisiniz?